bir aydan çoxdur ki, saxta sənətə görə müraciət edib. Prokurorluğa, ədliyəyə, korrupsiyaya. Niyə birinizdən bir xəbər çıxmır? Niyə birinə? Baş prokurorluğa vermişəm. Baş ədliyə nazirliyinə vermişəm. Niyə mənə birindən bir xəbər çıxmır? Şikayətçi bildirir ki, onun yoldaşı vəzifə səlahiyyətlərindən istifadə edərək saxta boşanma sənədi alıb və başqa xanımla ailə qurub. Bundan əlavə, dövlətin hərbçilər üçün ayırdığı evdən onu müxtəlif yollarla çıxmaq məcburiyyətində qoyub. Şikayətçi kanalımız vasitəsilə ölkə prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya səslənir. Həmin görüntüləri təqdim edirik. Qahirə Əskərova, mənim yoldaşıma belə bir şəhadətnamə verib. 2019-03-14 ayında. Və bizim məhkəməmiz olubdur. Baxın, bu da bizim apellyasiya məhkəməmiz. Bu da bizim apellyasiya məhkəməmizin tarixi. Çox gözəl göyçək görünür də. Mayın 14-ü 2019-cu ildə bizim məhkəməmizin apellyasiya məhkəmədə boşanma haqda qərarımız qüvvəyə də minməyib hələ. Və 16-09-2019-cu ildə mən qərara qol çəkib götürmüşəm. Hələ də qüvvəyə minməyib, vaxtı da var. Qətnamə də buradadır. Və qətnamə qüvvəyə minmədən, Səfərov Rövşən may ayında bu apellyasiya məhkəməsi olmadan Səfərov Rövşən gedir boşanma haqqında saxtalıqla, rüşvətliklə gedir şəhadətnaməsini alır və rəsmi olaraq edilənir. Rəsmi. Baxın. Rəsmi ailə qurur. Bu insan rəsmi ailə qurur. 2019-04-09. Yəni ki, martda bu insan boşanma şəhadətnaməsini alır, apreldə gedir, evlənir. 5 aylı Hasan xidmətdə. Saxtalıqla. Bir insanın bu dövlətdə qanunən, rəsmi, neçə dənə həyat yoldaşı ola bilər və neçə dəfə ərə gedə bilər, neçə dəfə evlənə bilər. Boşanmadan rəsmi bir insanın bir anda neçə dənə həyat yoldaşı ola bilər. Mən biləni bu qanun, bu Azərbaycanda qanunda bir dənədir. Hər bir insana bir nəfər düşür. Boşanmadan ikinci bir ailəni qura bilmir insan. Sərhəd qoşunları binasında mən yaşayarkən, 2019 yanvar ayında qışın günü baxdım qonşuların ışığı yanır, mənimki yanmır. Zəng elədim komendata ki, mənim ışığımda nəsə olubdur. Zəhmət olmasa gəlin, şoçika baxım. Komendat mənə bildirdi ki, Səfərov Rövşən sizin ışığınızı söndürüb. Dedim, nətər söndürüb, mən burada yaşayıram. Dedi, ışığınızı söndürüblər. Işıq idarəsindən gəldilər, söndürdülər. Zəy vurdum, general mayor Hüseynov Ayaz var. Dedi, çünki Rövşən müəllim dedi, Işıq idarəsinə ərzə yazıb və o ışığı bağlatdırıb, yaşamadığı üçün. Rövşən müəllim istədi, biz deyilədik. Başqa eviniz var da köçün, gedin orada yaşayın. Dövlətin xidməti evini siz mi verirsiniz? Bizim sərhəd qoşunlarının zabitləri, kişi zabitlərindən danışırım. Ayaz müəllim başda olmaqla, cənab general Ayaz müəllim, başda sizi səsləndirəm. Heyif ki, Azərbaycanın belə zabitləri var. Çox heyif. Bir qadının üstündə mi gücünüzü yoxladınız? Bir qadının üstündə mi gücünüzü baxdınız? 5 dənə erməni öldürün, gəlin, deyim zabitsiniz. Halaldır sizə. Formanı geyinib general olmaqla deyil. Heç mi qadınınız yoxdur? Heç mi yoxdur sizin? Yoldaşın mı yoxdur? Qızın mı yoxdur sənin? Allahınız mı yoxdur sizin? Və dəfələrlə məktubla müraciət etdim. Sərhəd qoşunlarına. Evlə bağlı ki, məni burada şıxsız saxlayıblar, sizdən kömək istəyirəm. Heç o məktublarım biri, inanın ki, mən əminəm, Elçin Quliyevə çatmayıb. Çünki Səfərov Rövşən gəldi bəyan elədi ki, sənin məktubların heç Elçin Quliyevin dedi, qapısına da yox dedi, həndəvarına gedib çatmır. Gürcüstan vətəndaşısan, ged öz vətənində deyirlər mənə qanunları riayət elə, qanunları keç, ged orada yaşa. Və 20 ildir mən ailəliyəm Azərbaycanda. 18 yaşında evladım, anasıyam, oğul evladım. Gətir bir kağız bəyan elə. Kimdən almışsan, kimdən oğurlamışsan,
Əgər o uşaq sənin deyilsə, mülkiyyətlərə görə mi deyirsən ki, uşaq mənim deyil? Bir mülkə, dünyanın malına görə mi deyirsən ki, uşaq mənim deyil? O ləkə mənə yapışmaz. Yapışsaydı, sənin o pis vərdişlərinin qarşısında mən sənin başımı çox da nəymişdim. O mənə yaraşmaz. Mənə yapışmaz da. Mən oğul anasıyım. Sənin qeyrətini yox, oğulumun qeyrətini qoruyuram. Mən cana prezidentimizdən kömək istəyirəm. Və bu kanaldan çox artıq dərəcə edirəm ki, yalvarıram ki, xahiş edirəm ki, bütün bunların hamısını işıqlandırsınlar. Məhkəmə eliflər, mənsiz, mənim xəbərim olmadan, binə Nərmanov rayonunda, Ədilov olmaz İmran qızı. Siz necə hakimsiniz ki, burada qərarları belə, mənə aid olan qərarları 2005-ci ildə olan qərarları siz ləğv elib 2010-cu ilə keçirsiniz. Ədilov olmaz. Siz heç soruşmadınız mı bu xanım ardadır? Niyə maraqlanmadınız? Hə, Səfər Vuruşan düz deyir. Ədilov olmazı deyil. 2000-ə aldım, bu qərarı çıxartdırdım. Mən apelyasiyaya müraciət etmişəm. Apelyasiya şikayətimiz olur. 14-ü, 10-cu ay 2019-cu ildədir bizim məhkəməmiz. Və məhkəməmiz gedə-gedə, Rövşən müəllim gəlib, qapını sındırıb, sərhəd qoşunlarının evinin qapısını sındırıb və təzə ailəsindən daxil olub elə evə. Mənim də evdə müəyyən əşyalarım var idi. Cehizim vardı, mənə aid əşyalarım vardı, mənə aid pul var idi. Və utanmadan, qızarmadan, bir də xəcələt çəkmədən, yığıb yüzkiyə bəyan edib ki, Zemfira xanım mənim evimi qarət edib. Şahidliklə, notarial qaydada mənə kağızda verdilər ki, Zemfira xanım burada yaşayır. Və bugünkü günü mənim cinayət işi açdırıbdır, Nərimanovdakı. Zemfira xanımla cinayət işi açdırıb. Cinayət işi mənə açmayın. Və Nərimanov rayonunun polisləri dayanmadan mənə zəng vururlar. Dayanmadan. Əlbəttə mən getdim, izahatımı da yazdım. Tahirə xanım, mən deyəndə çoxmu səhvlər buraxmışsınız? Neçə dənə belə kimlərinizə uşaqlarına dedim qeyri tanımam. Oğurluq uşaqlara sənət də düzəldib verib sizin işçiniz. Belə bir yerdə səhv olmaz dedim. Neçə belə ölüm kağızları vermişsiniz dedim burada. Gətsin mənim qolumu göstərsin. Görüm, ara qol çəkmişəm. Heç bir yerim. Mən heç bir yerə nə qol çəkməmişəm, nə də bunu, bu kağızı götürməmişəm. Sadəcə telefon vasitəsindən şəkilini çəkmişəm. Əlimdə sübut olsun deyəm. Mənə hətta utanmadan rüşvət təklif elədilər. Heç utanmadılar. Yetər ki, şikayətin olmasın. Cənab Prezident, Mehriban xanım, sizdən artıq dərəcədə xahiş edirəm. Bir Azərbaycan əskərinin, gələcəyinin, oğlun anasıyam. Mən bu dövlətə və bu cəmiyyətə yararlı evlat böyütmüşəm və böyüdürəm də. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə kömək edin.